Verilişin sponsoru Keskin Sandalya Mebel Fabriki. Akşamınız xeyir olsun Kanal S'in değerli tamaşaçıları. Eşitməyən qalmasın verilişi bu akşam da evlərinizin qonağıdır. Bugünkü efirimdə də maraqlı qonaqlarım var və inanıram ki bizə baxanlar efirimizdən böyük bir zövq alacaqlar. Vaxt itirmək istəməzdim. İlk qonağımın yanından sizi salamlayıram. Azərbaycan Respublikası Vəkillər Kollegiyasının üzvü Səadət Vəliyeva bizimlə bərabərdir. Səadət xanım, axşamınız xeyir, xoş gördük. Axşamınız xeyir, dəvətiniz üçün təşəkkür edirəm. Mən təşəkkür edirəm ki, təklifimizi qəbul etmişsiniz və bizimlə bərabərsiniz. Bugün biz boşanmadan danışırıq və boşanma zamanı, deməli, ortada bir aliment məsələsi var ki, bu mövzulara Səadət xanımla aydınlıq gətirəcəyik. Səadət xanım, ilk əvvəl başlamaq istərdim ki, insanlar, yəni xanımlar, xanım bəy, niyə görə boşanmaq qərarına gəlirlər? Hansı halda artıq bu qərarı vermək məcburiyyətində olurlar? Yəni günümüzdə çox aktual mövzudur. Dəfələrlə işlənməsinə baxmayaraq bütün efirlərdə bütün sahədə çalışanları bir sual maraqlandırır. Həqiqətən də ölkəmizdə indi boşanmaların sayı saysız hesabdır. Bəli. Saysız hesabsızdır. Yəni bunun da müxtəlif səbəbləri var. Həqiqətən də çox müxtəlif olur səbəblər, hansı ki insanlar bizə müraciət edir və bütün problemlərini bizə danışır. Demək olar ki, yəni son zamanlar rastlaşdığım ən böyük yəni səbəblərdən biri də xəyanət mövzusudur. Hansı ki indi sosial şəbəkələrdən hamı istifadə edir və fərqi yoxdur istər xanımlar tərəfindən, istər bəylər tərəfindən, hansı ki yazışmalar, zənglər, tanışlıqlar, yəni bunların nəticəsidir ki, indiki boşanmaların, yəni mən rastlaşdığım ən azından gətirib sonda nikahın ləğvinə çıxardır. Aha, bəs biz təxmini olaraq faiz etibarilə götürsək, günah ən çox bəylərdə olur, yoxsa xanımlarda olur? Valla, qarşılıqlıdır. Yəni, müraciət eləyən şəxs həmişə qarşısındakını günahlandırır. Ancaq elə olur ki, biz indi məhkəməyə qədər bilirsiniz də mediasiya sesiyasından keçirik. Mən ümumiyyətlə xoşlamıram tərəfi. Hansı ki mənim tərəfim olsa belə, həmişə çalışıram hər iki tərəfə qulaq asım. Yəni buna da şərait məhkəmə prosesində də və yaxud da məhkəməyə qədər mediasiya sesiyasında olur. Yəni hələ mən illərdə bu sahədə çalışıram, hələ bir adam rastlaşmadım ki, desin ki, günah məndədir. Təbii ki, bütün müraciət eləyənlər həmişə qarşısındakını günahlandırır. Yəni, onu kim artıq obyektiv deyə bilmərəm ki, günah həqiqətən kimdədir. Hərənin öz obyektiv, subyektiv səbəbləri var ki, günah sırf qarşı tərəfdədir. Səadət xanım, boşanma zamanı fərqi yoxdur, bəy tərəf və yaxud xanım tərəf. Hansı sənədlərlə müraciət etməlidir? Deməli, əvvəllər belə idi ki, birbaşa iddia ərizəsi və lazımi sənədlər, indi sadalayacağım sənədləri yığılıb məhkəməyə müraciət olunurdu. Lakin sonradan məhkəməyə qədər mediasiya sesiyası yaratdılar. Deməli, mediasiya sesiyası nədən ibarətdir? Məhkəmədən kənar ola bilir ki, hətta mediasiya sesiyasında barışırlar və yaxud da saziş imzalayırlar. Olur belə hallar. Bəli, olur belə hallar. Barışıq sazişidir onun adı, lakin tərəflər elə başa düşür ki, çox vaxt deyəndə ki, mediasiyadan keçməlsən, iradlarını bildirirlər ki, mən fikrim qətidir, mən niyə getməliyəm mediasiyaya, əlavə vaxt etkisidir, pul etkisidir. Amma belə deyil də, yəni bir də görürsünüz, hirsi başa axşam dalaşırlar, gəlirlər, artıq bir neçə gün keçəndən sonra hirsləri soyur, ya iddiadan imtina eləyirlər, ya elə hallar olur ki, məsələn, onu artıq mediasiyada öz aralandırırlar, razılaşdırırlar. Bu hallarda nədir? Uşaq kimin himayəsində qalacaq? Aliment nə qədər ödəniləcək? Nikah pozulanda əmlak bölgüsü olacaqmı? Tərəflər bir-birinə nəyi verəcək? Bəli, güzəştə gedəcəklərmi? Yəni, bu hallar mediasiya sesiyasında razılaşdırıla bilir. Ancaq nikahın ləğvi hissəsində yenə də mütləq, çünki nikah şəhadətnaməsi, nikahın ləğvini yalnız məhkəmə qaydasında, hansı ki o akt ləğvi olmalıdır, məhkəmə qaydasında mümkün olduğu üçün o hissə mütləq məhkəmədən keçir. Nikahın ləğvində də ki, lazım olan sənədlər nikah şəhadətnaməsidir, uşaq varsa uşaqların doğum şəhadətnaməsidir, tərəflərin şəxsiyyət vəsiqəsidir, dövlət rüsumudur. Aha, nə qədər belə sirdəyirsə? Deməli, dövlət rüsumu belədir ki, mediasiya sesiyasında 50 manatdır, qiymətləndirilməyən iddia olduğu üçün 50 manat da məhkəmə mərhələsində ödənilir. Yəni, qiymətləndirilməyən iddia 100 manat dövlət rüsumu var.
Ondan sonra yani ki bu ərzələr bir də media sessiyasının keçməsi barədə arayışdır. İddia ərzəsinə əlavə edirsiniz, verirsiniz məhkəməyə, məhkəmə artıq işi icraata götürür və baxır işə. Səadət xanım, bir mövzuya da aydınlıq gətirək. Bu toy ərəfəsində hələ ki deməli bunların xoş günündə də bəyin və xanımın xoş günündə bu qızıllar alınır. Boşanma zamanı qaytarılır mı o qızıllar, yoxsa elə xanımda qalmalıdır? Bu da qanunda necə özünü göstərir? Bəli, qanunda bu birbaşa özünü göstərilib. Hədiyyə qismində alınan qızıllar kimə alınıbsa xanıma çatır. Məsələn, bəyə də nişan üzüyündə elimizin adəti var, alınıbsa o da bəyə çatır. Hədiyyə qismində nə alınıbsa o qarşı tərəfdə qalır. Bəs xanım öz apardığı cehizləri o evdən çıxara bilərmi? Bəli, cehiz də xanıma çatır. Yəni ki, istədiyi vaxt cehizlərini əgər qarşı tərəf razılıq versə, razılıqla verməsə də yenə də məhkəmə qaydasında cehiz əmlakını tələb eləyə bilər. Bir də gəlin toxunağım, biraz əvvəl mən efir başlayana vurğuladım bu aliment məsələsinə ki, aliment necə ödənilir, artıq hal-hazırda bugünkü gündə məbləğ nə qədərdir bir uşağa görə və yaxud uşağın sayı artdıqca, yəqin ki, bu məbləğ bəli, artır. 2024-cü il üçün minimum aliment bir uşaq üçün 235 manatdır. Lakin bir şey qeyd eləmək istəyirəm, bu aliment mövzusunda həqiqətən də çox acınacaqlı bir vəziyyət yaranıb. Nəyə görə? Düzdür, biz xanım tərəf olanda vəkil qismində sevinirik. Yəni, bilirik ki, bir mənalı iddiamız tam da olmasa qismən o civarda təmin olunacaq. Aha. Amma bəy tərəf olanda hardasa biraz əziyyət çəkirik. Nəyə görə? İndi elə kişi var, yaxınlaşır, deyir, mən ümumiyyətlə işləmirəm, əmək qabiliyyətim yoxdur, iş yerim yoxdur, mən alimenti hansı qaydada ödəyəcəm, məsələn, mümkündürmü bunu biraz aşağı məbləğdə təyin elətdirmək? Artıq orada biraz əziyyət çəkirik. Çünki, etmək olurmu? Etmək olmur demək olar ki, çünki niyə minimum artıq təyin olunub 235 manat? Düzdür, biraz qismən aşağı kəstirmək olur, amma yəni o da 20-30 manat civarında. Bir formalaşmış məhkəmə təcrübəsi var. Bir də ki, problem nədə yaranır? Məsələn, işləməyəndə sabit pul məbləğində 235 manat civarında, indi biraz aşağı yuxarı kəsilir. Ancaq qalır işləyən şəxslərin alimenti necə müəyyən olunur. Qanunvericilikdə göstərilir ki, işləyən şəxslərin alimenti bir uşaq üçün əmək haqqının və bütün gəlirlərinin 1/4. İki uşaq üçün 1/3. 3 və daha artıq uşaq üçün əmək haqqının və bütün gəlirlərinin yarısı miqdarında təyin olunur. Tutaq ki, bir şəxs 1000 manat maaş alırsa, onun 500 manatı gedir. Bəli, 3 və daha artıq uşaq üçün. Amma indi burada belə problem yaranır. Necə? Məsələn, şəxs gəlir ki, indi ölkəmizdə minimum əmək haqqı 345 manatdır və bu əmək haqqının işləyən vətəndaşlarımız var. Və gəlir müraciət edir ki, Səadə xanım, mən əgər 340, məsələn, bir övladı var, mən əgər 345 manat əmək haqqı alıramsa, məhkəmə niyə mənim əmək haqqımdan yox, sabit pul məbləğində mənə aliment təyin edib də, məsələn, 235 manat. Mən yaxşı 345 manatdan 235 manatını ödədim, bəs mənim öz gəlirim, öz dolanışığım necə olacaq və onda biz də aciz qalırıq. Yəni ki, bu hissədə həqiqətən də kişilər əziyyət çəkir. Çünki onu da niyə izah eləyirik ki, məhkəmə niyə, uşağın əsas mənafeyini məhkəmə nəzərə alır bu cür hallarda. Ona görə də yəni minimum ki, uşağın o yaşayış minimum 235 manat olduğu üçün və təsəvvür eləyin 345 manatdan 1/4 təyin eləyəndə, yəni uşağın minimum ödəmədiyi üçün məhkəmələr sabit pul məbləğində aliment təyin eləyir və burada da bəylər tərəfindən çox böyük narazıçılıqlar yaranır. Səadət xanım, bəs bu alimenti ödəməyəndə bəylərə hansısa bir cəzalar gözləyir? Əlbəttə. Hansı müddətdən sonra artıq cəza tətbiq olunur ki, ödəmir, ödəmir, yığılır? Burada belə deyək də, məsələn, məhkəmə qətnaməsi qüvvəyə minir, göndərilir icra və probasiya şöbəsinə. İcra məmuru 10 gün müddətində qərar qəbul eləyir, könüllü icra müddəti məhkəmə qərarının. Və sonra təbii ki, artıq başlayır məcburi icra tədbirləri ödəməyə təqdirdə, ödəməyəcəyi təqdirdə. Məcburi icra tədbirləri nədir? Şəxsən ölkədən giriş çıxışına qadağa qoyulur, stop deyirik, belə el arasında. Qadağa qoyulur, şəxsin əmlakı yoxlanılır. Daha sonra İnzibati Xətalar Məcəlləsinin 528-ci maddəsi var. Hansı ki, bu maddədə də göstərilib ki, icra məmurunun tələblərini yerinə yetirməmə. İcra məmurunun da tələbi təbii ki, nədir? Məhkəmə qərarını icra etmək, məsələn, alimenti ödəmək. Amma mən hardasa bu maddənin də sanksiyasından razı deyiləm. Nəyə görə? Orada həm
inzibati həbs nəzərdə tutulub, həm də cərimə nəzərdə tutulub. Yəni ilk dəfə olanda məhkəmələr hardasa şəxsə güzəştə gedir, cərimə verir. Amma bu cərimə nə dərəcədə icra olunur? Yəni bu adamın elə gəliri olsa, imkanı olsa, bəli, alimenti ödəyər də. Yəni əlavə onu bir də xərcə salır. Bəli, bəli. Bundan sonra yenə də əgər təkrarlanarsa eyni hal, yenə artıq Cinayət Məcəlləsinin 306-cı maddəsi var, məhkəmə qərarını icra etməmə. Və burada da cinayət işidir, təbii ki, həbsinə bağlı 3 ilədək azadlıqdan məhrum etmə nəzərdə tutulub. Və həqiqətən də bu maddənin mənim icraatımda da olub, yəni kifayət qədər açılmış cinayət işləri var. Sərdar xan, biraz əvvəl biz vurguladıq ki, daha doğrusu siz vurguladınız ki, deməli, bəzən o məbləği aşağı salmaq olur da, aşağı etmək olur. Bu qarşı tərəf buna güzəştə gedirmi xanımlar, yoxsa xanımlar deyirlər? Yani... Yox, heç bir halda. Təbii ki, xanımlar yəni görsə çox böyük aqressiya, çox böyük. Yəni bilirsiniz bizdə necədir? Mən çox çıxıram da məhkəmə proseslərinə. Bizdə boşanma mədəniyyəti, yəni üzr istəyirəm ifadəmə görə, həqiqətən çox aşağı səviyyədədir. Bilirsiniz necə biabırçılıqla? Yəni ayrılanda normal ayrılmırlar. Xeyr, çox böyük biabırçılıqlarla ayrılırlar da. Yəni bir-birlərinə işlətmədiyi söyüşlər mi deyim, yəni hətta yəni olmazmı ki, yəni ortaq bir övladınız var da, yəni bir mədəni şəkildə. Yəni çox təəssüf ki, bizim millətdə bu yoxdur. Yəni maksimum çalışır ki, nəyi tərəf bir-birinin nəyi var əlindən alsın da. Yəni nə güzəş, heç bir güzəş tələmən eləyən şəxsən mənim icraatımda rast gəlməmişəm. Əslində... Hətta belə də olur ki, təsəvvür eləyin, uşağı sırf alimentə görə tələb eləyən, məsələn, bu yaxınlarda mənim icraatımda bir iş olmuşdu, Abşeron rayon məhkəməsində. Uşağı qətnamə ilə veriblər anaya və illərdir aliment ata ödəyir. Lakin uşaq artıq neçə aydır ki, atanın himayəsindədir, getmir artıq ananın yanına getmək istəmir. Qadın bir dəfə zəng eləyib uşağı anadan, atadan tələb eləmir. Ancaq alimenti tələb eləyir. Bu sualı anlayardım, 2 dəqiqə vaxtımız qalıb. Uşaq hansı halda özü qərarı verə bilər ki, mən ata ilə qalıram, ana ilə qalıram? Deməli, qanun verəcək bunu tənzimləyir. Uşağın 10 yaşı tamam olduqda artıq uşağın seçim hüququ var ki, ananı yoxsa atanı seçir. Tutaq ki, uşağın 2 yaşında ayrılıb atana, 10 yaşında o tezdən... Bəli, bu davam edən münasibətdir. Tərəflər yenidən məhkəməyə müraciət eləyib, əvvəlki qətnaməni ləğv elətdirə bilər, yenidən vəziyyəti dəyişdirə bilər. Nə maraqlı, buradan bizə baxan dəyərli tamaşaçılarımız Səadət xanımın əlaqə nömrəsi efirimiz boyunca yayımlanırdı. Boşanmalarla bağlı, ümumi olaraq digər mülki məsələlərlə bağlı fikirləriniz varsa, işləriniz varsa müraciət edə bilərsiniz. Əlaqə saxlayın və deməli, yaxından sizə dəstək olacaq. Səadət xanım, təşəkkürümü bildirirəm. Mən sağ olun, vaxt ayırdınız, gəldiniz. Sağ olun, son olaraq fikirləriniz varsa xanımlara, bəylərə, ümumi olaraq bizə baxanlara Allah və sağollaşaq. Mən onu demək istəyirəm ki, vətəndaşlarımıza, yəni hər bir ailənin büdcəsində vəkil üçün həmişə pul olsun. Nəyə görə? Gedirlər, yəni işi o qədər özləri iştirak edəcəm. Bizim millətdə var, özü özünə həkimlik, vəkillik eləyir. Yəni işi korlamamış, sırf indi biz boşanma mövzusu danışırıq, amma digər məhkəmə mübahisələri də var. Həmişə çalışsınlar, mütəxəssislərə müraciət eləsinlər. Bəli, müraciət edən o şəxslərdən birini də sizə bugün biz tanıtdıq. Azərbaycan Respublikası Vəkillər Kollegiyasının üzvü Saadət Vəliyeva idi. Təşəkkürümü bir daha bildirirəm və dəyərli tamaşaçılarımız, qısa bir reklam aramız var. Ayrılıq ardından qaldığımız yerdən bərabərik. Təşəkkürümü bildirirəm verilişimizin sponsoru olan Kəskin Sandalya Mebel Fabrikinə. Müxtəlif dizaynda zövqlü mebelləri ilə yüksək xidməti ilə seçilən Kəskin Sandalya Mebel Fabriki sizin xidmətinizdədir. Siz Kəskin Sandalya Mebel Fabrikinə müraciət etməklə divan, kreslo, stol və stulları topdan sifarişini verə bilərsiniz. Sifarişləriniz qısa bir zamanda peşəkar komanda tərəfindən hazırlanıb və sizə təqdim ediləcək. Bundan əlavə olaraq otel və restoranlar, həmçinin biznes mərkəzlərdə istənilən üslubda mebelləri sifariş verə bilər. Sizin də sifarişləriniz tez bir zamanda hazırlanıb sizə təqdim olunacaq. Özgür bəy başda olmaqla bütün komandaya öz salamlarımı çatdırıram. Hasretimle yüreğine közdüm.
Afina Qafqazlı. Afina xanım, xoş gəlmisiniz. Axşamınız xeyir olsun. Çox sağ olun, salamlayıram. Sizləri də, bütün kanal hissiyatında Azərbaycanımızı
bütün bizim bölgelerimizi bölgelere ayırmıram. Evet. Çok sağ olun, dəvətiniz üçün de teşekkürlerimi bildiririm. Ne güzel, siz de efirimizde iki defa deyin. İnanıram ki, xeyirli, düşerli olar. Güzel bir ifa ile başladık. Sesinizde düşüb deyirdi mahnının sözleri, ümumiyyətli musiqi. Bu mahnılardan Allah İlhami xanıma rəhmət eləsin. Rəhmət eləsin. Xanım İsmail qızına can sağlığı versin. Çünkü çok güzel bəstələrdir. Bu bəstələr məni tanıttı xalqa, bu bəstələr, bu ifalar, bu əsərlər məni Afina Qafqazda elədi. Tez bir kısa zamanda bilirsiniz ki, tez bir zamanda məşhur oldum bu şəhərdə, bu unuda bilməzsən, yaşın da fərqi mahalları ilə məşhur oldum. Amma yenə də öz bizim zonamızı bilirsiniz, Zakatala Balakən zonasını. O mahallarda ifa eləyirəm. Amma ən çox məni xalqa gözəl, əsl belə gənc sənətkar kimi tanıdan İlhamə xanımın ifaları oldu. Neçə ildə oxursunuz Afina xanım? Düzü bir il falan da oxuyuram uşaq. Bir ildir. Amma bu səs falan, bu yəqin kökdən var da belə deyim. Hə, kökdən, nəsildən nəsilə gəlir bu bizdə. Əslində bu muğənnilik sənəti çətin bir peşədir deyirlər. Bəzən də elə şəxslər var deyirlər, asan bir sənətdir. Sizə görə hansıdır bunun? Mənə görə səviyyəli, şərəfdən çalışırsa, insan çalışırsa çox şərəfli, çox hörmətli bir sənətdir. Sadəcə olaraq bəzən onu o qədər bəzən o müğənniliyi o qədər pis səviyyəyə gətiriblər. Şu, ən yaxşı müğənnilərin də adı belə yaxşı azdır. O bilirsiniz də özünüzdə. Bu oxuya bilməyən daha çoxdur indi. Çünki rahat gəlir, amma müğənnilik peşəsi çünki həm hörmətli peşədir. Həm də çətin peşədir, çünki xalq bizi nümunə olaraq götürür, aparıcı olsun, müğənni olsun, bilirsiniz ki, biz xalqdan qarşıdan, bəli, örnək, biz gərək elə oxumalıyıq, elə hərəkət eləməliyik, elə davranmalıyıq ki, gələcək nəsillərdə bir gözəl davranışlar görsün, efirdə etik qaydasına uyğun olmayan ifadələr işlətdirlər bəzən, onunla reyting tuturlar. Mən onlara çox, yəni çox pis baxıram. Gənc ifaçı olsam da onlara çox pis baxıram. Afina xan, bir müğənninin, belə deyim də, tamaşasının yadında qalmasına görə, tanınmasına görə qalmaqal nə dərəcədə önəmlidir? Yoxsa sənəti olsun, qalmaqal ikinci planda qalır? Sənəti olan qalmaqal eləmir. Sənəti olmayanlar qalmaqal eləyib. Belə reyting kazanıb, istəyirlər ki, bir 3-4 il gündəmdə qalsın, sonrasına baxaraq deyib. Amma sonra da itirlər. Amma sənəti olan ifaçılar hətta rəhmətə getdikdən sonra da onlar həyatda yaşayırlar. Hər zaman qəlblərimizdə yaşayır. Gözəl sənətkarlarımız var. Dünyalarını dəyişdirlər də hər zaman Allah rəhmət eləsin. Bax, hər zaman yaddaşlarda da ifaları da yaşayır, özləri də yaşayır. Gənclər onları örnək də götürür, özümüzə örnək götürürük. Məncə sənət daha önəmlidir, qalmaqaldansa. Siz kimləri dinləyirsiniz? Bu gənclərdən də gəlin ad çəkəyin, bir də yaşlı nəslin nümayəndələrindən də, bəy xanımlardan. Sizin zövqünüzdə olan kimlərdir? Hansı mahnılar sizin zövqünüzdədir? Düzü mahnı zövqümdə olan əsərlərdir. Amma bilirsiniz ki, əsərlərə bu dəqiqə gənclər də önəm verir. Tələbat yoxdur. Hə, tələbat yoxdur. Olmadığı üçün də insan bəzi bu indiki yeni mahnılara da müraciət etmək məcburiyyətindəyik. Amma ifaçılardan dinlədiyim ifaçı Elnara xanım Abdullayevadır, salamlayıram. Alma xanımdır, onlar gözəl ifaçılardır. Dünyasını dəyişmiş ifaçılardan İlhamə xanım Quliyevadır, Mənsum İbrahimov, belə gözəl ifaçılar var. Saysa Bitmə Səkinə İsmailova, Nəzəkət Teymurova, bunlar çox gözəl ifaçılardır. Bu hal-hazırda gündəmdə olan gənc müğənnilər var, onlarla belə deyim də, onlar dinləmirsiniz. Hal-hazırda Tapdıq bəy, 10-15 ildə, son 10 ildə çıxan müğənnilər vabşı, hamısı yox, inan o yaxşılar qalıb qıraqda. Bunlar vabşi dinləyəsi bir mahnılar da yoxdur, axı nəyini dinləyib? Meyxanaları götürüb mahnı eləyib oxuyurlar, onları adam nətər dinləyər? Yəni dinləmirəm, açıqı deyim, dinləmirəm. Çünki özüm heç o... Toyda düzdür, tələbat olur o mahnılara. Amma toyda məcburdur insan ifa eləsin. Amma mən onları şəxsən çıxıb efirə oxumağa utanaram. Afina xanımı öz xoş günündə görmək istəyən nə qədər büdcəsindən keçməlidir, belə deyər. İndi hamıya eyni deyə bilməm. Kasıbın kasıb qiyməti var, varlığın varlığı qiyməti var. Orta bir qiymət təxmini hansı civarda deyə bilməyik? Yolları deməyim, çünki... 2000, mən deyirəm, gəlin, harada dayansa saxlayaq, 2000. Yox, ələ... 2500. Yox, təzə müğənniyəm, aşağı gedirəm, o qədər də yüksək. Çünki bəzən elə insan var. 1500 də olub, 1000 də olub, 800 də olub, belə laf kasıb adam olub, 400 də olub. Yox, bu tək öz qiymətinizdir, yoxsa musiqiçilərlə bir yerdə? Musiqçilərlə bir yerdə əlbəttə biraz... Əslində münasib bir qiymətdir, belə deyək, çox münasib. Musiqçilərlə biraz baxa getməyə düşürəm, çünki onların da pulu var. Musiqçinin pulunu kəsən heç vaxt müğənni olmamışam, çünki Allah bizə o rüzini verirsə, mən niyə o musiqçiyə yardım eləməyim?
Ona görə indi kasıbın, elə adam var kasıbdır, uşa kasıb qiymətə getməyə düşürəm. Çünki bilirəm ki, o adamın yoxdur da, amma məni də sevir. Uşa o sevginin qarşısında dayanamıram, deyirəm. İyi bir yox, az olsun. Əsas odur, toy gözəl keçsin. O toyu da mükəmməl şəkildə, daha da mükəmməl aparıram ki, qoy o da desin ki, mənim toyum gəsən keçdi də. Belə bir fikir varmı ki, hər hansı bir müğənniyə söz ataq və yaxud nə bilim, filan kəsin mahnısını oxuyaq, biz də belə deyim də, söz atsın, biz də ona belə gündəmdə qalaq. Yox, Tapdıq bəy. Nəbrud, hələ mən o qədər tanınmaq istəyənlər var ki, söz atırlar, istəyirlər gözdən salsınlar. Mən efir, bilirəm də sözlər, məsələn, atırlar ki, ay Afina, filan kəs bunu danışdı, sən nə deyirsən? Deyirəm, iyi bir yox, qoy danışdın. Mən ona geri, ona o cavabı verib, ona o şərəfi vermərəm ki, mənim Afina Qafqazının ağzından onun adı çıxsın, onun reytingi artsın. Bir dəfə olub o, adını da çəkmirəm. Ondan sonra demişəm, fisiyo, yəni geri təzə sənətə gəldim, bilmədim də. Mən ki, ona geri qarşılıq versəm, onun reytingi artacaq. Mən onu bilmədim. Sonra gördüm ki, bu müğənni əməlli başlı tanır, dayandım. Dedim, o danışıb, kişiləyib dayanır. Mən cavab vermirəm onlara. Nə gözəl, işlərinizə uğurlar arzu edirəm. Əslində, efirimizdə iki dəfədə qonaqsınız və inanıram ki, uğurlu, xeyirli olar. İnşallah. Təşəkkürümü bildirirəm ki, vaxt ayırdınız, bu gecə bizimlə bərabər oldunuz. Sonda Afina xanımdan gözəl bir ifa işlədirək. Son olaraq fikirləriniz varmı? Allah və ifa ilə sağollaşaq. Son olaraq bütün hər bir kəs salamlayıram, bütün məni sevənləri salamlayıram. Çox gözəl də verilişdir, gözəl aparıcıdır, baxımlı verilişdir. İnşallah hər şey yaxşı olar, daha da uğurlarımız çox olar. Hər bir kəs üçün xeyirli olsun. Təşəkkür edirəm və dəyərli tamaşaçılarımız, qısa bir aramız var. Afina xanımın ifasından sonra araya ayrılırıq, ardından qaldığımız yerdən bərabərik. Buyurun. Kaçmışam uzak şehre, burada da hasretin gelip dayanır. Etrin sepelenip bütün günlere, gözünün rengine göyler boyanır. Sen için dünyada belki yokam ben, seni sevdiğimi hiç bilmeyir sen. Gündüz hayalımdan, gece uykumdan, bir anda çekilmeyir sen. Çün dünyada belki yokam ben, seni sevdiğimi hiç bilmeyirsen. Gündüz hayalımdan, gece uykumdan, bir anda çekilmeyirsen. Bərabərlik və studiyamın dəyərli qonaqları var. Təqdim etmək istərdim. Belə ki,
Avtohaus şirkətinin rəhbər şəxsləri Sayev İbad bəy və Müzəffər Hacıyev bizimlə bərabərdir. Axşamınız xeyir olsun, xoş gördük. Xoş gördük sizi. Biz ikinci dəfədir bu verilişdəyik. Siz salamlayırıq, tamaşaçıları salamlayırıq. Təşəkkür edirəm. Buyurun Müzəffər. Axşamınız xeyirli olsun. Siz salamlayırıq bizi. İzləyicilərimizi salamlayırıq. Təşəkkürümü bildirirəm və bir deməli məlumatı bizə baxanların nəzərinə çatdırmaq istərdim ki, bizim ötən həftə müstəqilliyin bərpası günü ilə bağlı çox gözəl bir mükafatlandırma mərasimimiz keçirildi və o mərasimdə bax bu iki şəxs də iştirak edəcəkdi. Həm İbad bəy, həm Müzəffər bəy müəyyən səbəblərdən bizimlə bərabər ola bilməmişdi. İndi birazdan bizim bir süjet var. Onu izləyirik. Ardından açıqlama verədilər ki, hardaydılar. Deməli biz Müzəffər bəy, İbad bəyin ofisində olduq və o mükafatı təqdim etdik. Qısa bir süjetimiz var. Ona baxaq, ardından bərabərik. Bəli, dəyərli tamaşaçılarımız, mən hal-hazırda Avtohaus şirkətinin Bakı şəhərində yerləşən ofislərindəyəm və dəyərli dostlarımız bizim mükafatlandırma mərasimimizdə iştirak edə bilməmişdilər. Özümə bir borc bildim ki, bax bu mükafatı gətirim İbad bəyə və Müzəffər bəyə təqdim edəm. Bir gəlim sizin yanınıza, keçim ortanıza, hər vaxtınız xeyir olsun, sizi hər birinizi xoş gördüm. Sizi salamlayıram, çox sağ olun ki, əziyyət çəkib gəlmişsiniz bura. Təşəkkür. Bilirəm ki, ölkədə kənarda idiniz. İstərdim İbad bəy məlumat verəsiniz. Müəyyən bir səbəblərə görə biz Koreyada, Cənubi Koreyada və Çin Xalq Respublikasında sərgidə idik. Ona görə sizin verilişinizdə iştirak edə bilmədik. Üzr hesab edəsinlər. Bəli, biz də özümüzə borc bildik ki, bu mükafatı sizə təqdim edək. Təqdim edirəm sizə. Sizə buyurun Müzəffər bəy. Təşəkkür edirəm. Çox sağ olun. Bu ödülə görə çox sevindim. Bura qədər də əziyyət çəkib gəlmisiniz. Sağ olun, var olun. Buyurun İbad bəy. Çox sağ olun, biz də sizə minnətdarlığımızı bildiririk, təşəkkür edirik. Bərabər yenidən istərdim açıqlama verəsiniz. Bilirəm ki, işləriniz çox gərgindi və həmin günlərdə burada yox idiniz, dəyənə gələ bilmədiniz. Haradaydınız İbad bəy, Müzəffər bəy? Biz həmin müddət Koreyadan qonaqlar bizi dəvət eləmişdi, müəyyən bir şirkətlər. Onlarla kontrakt bağlamağa gedirik. Xaricdə səfərdə idiniz. Bəli, Cənubi Koreyanın. İbad bəy, mənə nə maraqlıdır? Deməli, çox sayılı tamaşaçılar sual verirlər ki, bu xaricdən hansı model avtomobilləri gətirsək, bizə həm daha münasib başa gələ bilər, həm də ki, daha keyfiyyətli ola bilər. Bu suala cavab onu deyə bilərəm ki, Koreyadan bugünkü gündə avtomobillər, çox avtomobillər gəlir. Aha. Yəni, bizi izləyən izləyicilər onu deyə bilərəm ki, ən çox Kia-dır, Hyundai-dir, BMW-dir, Mercedes markalı avtomobillərdir. 2015-20-ci ilə kimi dizel avtomobillər bugün gündə Koreya bazarında ucuzdur. Aha. Bakı bazarından ən aşağısı 5-7 min manat fərq edir. Aha. 2020-dən 24-cü ilə kimi avtomobillər hibridlər, bir də hibrid plug-inlər Azərbaycana gətirilir. O da Azərbaycan bazarından ən aşağısı 10 min, 15 min manat fərq edir. Hətta elə bir bəli, bəli, bəli. Müştəri sifariş verdi avtomobili xaricdən gətirməyə. Hansı müddətə gəlib artıq Bakıda təhvil verirsiniz? Avtomobil müştəri sifariş verdikdən sonra, biz o avtomobili tam yoxladıqdan sonra, yəni müştəriyə təqdim elədikdən sonra videolarını, ondan sonra sənədləşmə prosesi gedir. Invoice yazıldıqdan sonra müştərinin adına. Ondan sonra yükləmə prosesi gedir. Yükləmə prosesində 3 ay çəkir Bakıya gömrük terminalına kimi. Aha. Müştəriyə yüklənəndə şəkillərini göndəririk, yükləmə şəkillərini, linkini göndəririk, avtomobili izləyir. Aha. Və Bakı gömrük terminalında 3 ay müddətində gömrük terminalında təhvil alır. Fərqi yoxdur, hansı model avtomobil oldu? 3 ay müddətində Bakıda olur. Bəli, bəli, bəli. Cənubi Koreyadan, bir də Amerikadan. Bir də bilirəm ki, Müzəffər bəy, Çinlə də avtomobillər gətirilir. Oranın avtomobilləri bilirəm ki, daha keyfiyyətli idilər. Hə? Bu haqda istəyir məlumat. Səfərlə bağlı elə Koreyadan sonra biz Çin Xalq Respublikasında da olduq, müqavilələr bağladıq, bizlə oradakı şirkətlər də əməkdaşlıq edirlər. Sadəcə Çin bazarı çətin bazardır. Bugünkü gün rəqib şirkətlər var ki, rəqabət aparır. Azərbaycandakı şirkətlərdən danışıram. Biri 200 dollar, 300 dollar ucuzuna satır, biri 500 dollar bahasına satır. Müştəri də çaşbaş qalır ki, hansı şirkətdən avtomobil alım. Aha. Burada əsas etibardır. Müştəri kimə etibar eləyirsə, o şirkətdən almalıdır. Burada məsələlər nədir? Ucuz avtomobillər almağa çalışırlar ki, 200 dollar, 300 dollar da ucuz alım. Onsuz da bu müştəri avtomobili Azərbaycana gətirəndə 5000, 6000, 7000 manat cibinə qənaət edir. Bəli. Ucuz gətirir. Bəli. Azərbaycan bazarına baxanda. Burada məsələ nədir? Bəzi şirkətlər var ki, heç bir şirkəti pisləmək istəmirəm.
ucuz logistika ilə işləyir. Ucuz logistika ilə işlədiyinə görə problemlər də yaşandı. Yəqin ki, hamı şahid oldu ki, avtomobillər Rusiyada da qaldı. Ona görə kimə etibar eləyirlərsə, orada qiymət fərqinə baxmasın müştəri ki, 300 dolar ucuzdur, bu 300 dolar baha satır. Biz ucuz logistika ilə işləmirik, biz bahalı logistika ilə işləyirik. Bugünə kimi də heç bir maşınlarımız gecikməyib müştəriyə. Dediyimiz vaxtda da avtomobili çatdırmışıq. Avtomobillər Çin Xalq Respublikasından Azərbaycana, Bak Gömrük Terminalına 45-60 gün ərzində çatır. Təhvil verir müştəriyə. Bu 45 gün ərzində hansı müddətlərdir, onları da izah edeyim. Əslində, sipariş verdin, avtomobili aldın. Yola çıxdı, normalda yola çıxsa 20-25 günə çatır. Sadəcə burada gecikmələrin səbəbi nədir? Biz müştəriyə ay yarım niyə deyirik? Burada avtomobili aldıqdan sonra Çin böyük ölkədir. Bəli. Oradan hansısa bir şəhərdən alıb Horqos şəhərinə gətirilir. Horqos Qazaxstanla sərhəd olan Çinin bir şəhəridir. Avtomobillər hamısı yığılır Horqos şəhərinə və sənədləşmə işləri gedir. O da haradasa 15-20 gün çəkir. Çünki Horqosdan Qazaxstanın Nurzol şəhərinə çatdırmaq müddəti də qısa müddətdir. Gedir, orada da bir müddət qalır Nurzolda. Nurzoldan bölüşdürülür avtomobillər ki, bu avtovozla bu avtomobil getməlidir Qazaxstanın Aqtau şəhərində. Böyük bir proses getirir. Çox proseslər var. Ona görə yubanır. Yəni biz ona görə müştəri 45 gün, 60 gün deyirik. Yoxsa normalda yenə təkrarlayıram, 25 günə, 20 günə çatdırmaq olar. Gedir Aqtau'da qalır portda. Portda qalanda o da bir müddət aparır. Gəmiyə mindirilməyi var, gəmi ilə Ələt portuna gəlməyi var. Sonra yenə avtovoza mindirilir, Ələt portundan gətirilir Bakı Gömrük Terminalına. Yəni deməyim o da etibar kimə eləyirlərsə, o şirkətdən alsınlar, bizə etibar edə bilərlər. Biz illərdə bu işin içindəyik. Yəni bazar qiymətinə baxanda düzdür. Çox ucuz da işləmirik, baha da işləmirik. Orta qiymətlə işləyirik. Bir də orada səhifənizdə bütün maşınların qiyməti dollarla qeyd olunur. Dollarla. Aha. Çünki nəyə görə dollarla? Avtomobilin pulu ofisə ödənilmir. Aha. Biz ümumiyyətcə ələ pul almırıq. Birbaşa... Avtomobilin invoisi yazılır, avtomobilin sahibi gedir invoisla banka o pulu ödəyir. Aha. Bank vasitəsilə də dollar şəklində Çin Xalq Respublikasındakı şirkətə çatır. Bir də mənə nə məsələ, deməli, aydınlıq gətirək, buradan bizi izləyənlər daha agah olsunlar. Deməli, o səhifədə yazılır ki, Bakı təhvil tax ki 10.700 dollar. Burada gömrük pulu da daxildir, yoxsa, yox, onu bax bir aydınlıq gətirək. 10.700 dolların içində avtomobilin qiymətidir, bir də yol pulusudur. Yəni, Cənubi Koreyadan, ya Çindən, ya Amerikadan. Düz Bakı gömrük terminalına kimi. Yəni Bakı təhvili qiymət maşının pulundan. Təhvil veririz gömrüyüdə, artıq digər xərclər qalır alan şəxsin üzərində. Bəli, düzgün vurğulayırsınız. Bu qiymətlər bəs necə nizamlanır? Təxmini qiymətlər deyə bilərəm ki, gömrüyə ödəniləcək məbləğlər yoxsa o maşının deməli motor həcminə görədir? Bəli, motor həcminə görədir. 2 motor deyək ki, Kia Sorento. 2015-ci model ya 15-16 modellər 11.000, 11.500 manat. Civarında gömrük xərcləri çıxır. Aha. Yəni, maşının motoruna görə, gücünə görə, həcminə görə. Bəs o maşınız, dediniz marka maşını, siz xaricdən neçəyə müştəriyə təhvil verirsiniz Bakı daxil? Təxmini. Biz deyək ki, ya Sorento 2015-16-17 modellər Bakıya gəlir Panorama Lükna, Nobles versiyana 13-14 min dollara. Gömrük deyir 11.500 manat. Aha. Bu da təxminən gəlir 33-34 min manata başa gəlir. Aha. Sahibinə. Yəni, Bakı bazarından ən aşağısı 5.000, 6.000 manat fərq edir. Mənə maraqlıdır ki, müştəri biraz əvvəl biz toxunduq ki, bu xaricdən avtomobil gətirən şirkətlər yetərə qədər çoxdurlar. Müştəri necə güvənə bilər ki, bax, misal üçün avtohaus şirkəti daha güvənli bir şirkətdir. Ofisə dəvət edirsiniz, danışıqlarınız olur, yoxsa necə? Güvənə bilər ki, biz nümayiş etdirmişik orada yüklədiyimiz avtomobilləri, təhvil verdiyimiz avtomobilləri. Müştərilərin çoxsu şahiddir. Hətta bizdə müştərilər olub ki, avtomobil alıb, gedib banka pulu ödəməyə narahat qalıb qayıdıb. Aha, ödəməyib. Deyib ki, mən almaq istəmirəm. Sonra bizim digər müştərimiz oldu, o avtomobili ona satdıq. Aha. Bu insan bizim gördüyümüz işi 6 ay, 7 ay izlədiyidən sonra bir gündə 2 avtomobil aldı.
Hə, etibar yaratmaq lazımdır. Biz müştərilərdə etibar yaratmışıq. Bugünkü gün dost dostu gətirir, qohumu gətirir, bəli, əqraba. Bugünkü gün biz həmin o baza müştərisində işləyirik. Və yeni müştərilər də gəlir. İzləyirlər ki, bunlar işləyirlər. Etibarlı insanlardır. Nə gözəl. Buradan bizə baxanlar Avtohaus şirkətinin deməli əlaqə nömrəsi ekranda yayımlanır. Rəhbər şəxsləri İbad bəy, Müzəffər bəy bu gün bizimlə bərabərdilər və qısa da olsa sizə məlumat verirlər ki, tam güvənli bir şirkətik və deməli sifarişləriniz tez bir zamanda Bakıya gəlib çatır bu şirkətin vasitəsilə. Mən təşəkkürümü bildirirəm hər ikinizə ki, qısa da olsa bizə baxanları maarifləndirdiniz. Son fikirləriniz varmı? Avtomobil sifariş vermək istəyənlərə bir-bir alaq və sağollaşaq. Çox sağ olun, minnətdarıq. Müştərilərimizə demək istəyirəm ki, bizdən avtomobil alırsınızsa, bizdən rahat ola bilərsiniz. Müqaviləni alıb, aparın evdə rahat qoyun, rahat dincəlin. Avtomobil barəsində ümumiyyətcə fikirləşməyin ki, avtomobilim necə oldu, nə cür oldu, vaxtında inşallah sizə çatdıracaq. Bizə etibar edə bilərsiniz, arxayın olun bizdən. Nə gözəl, təşəkkürümü bildirirəm. Mən də özə həyatımda olan bütün tanışlara, dostlara sizin şirkəti tövsiyə edirəm. Çünki sizə ən azından yaxından tanıram və bilirəm ki, güvənli bir şirkətsiniz. Təşəkkürümü bir daha bildirirəm və sizinlə sağollaşıram. Sabaha qədər, sabah eyni vaxtda, eyni saatda görüşmə ümidi ilə gecəniz xeyirə qalsın. Azərbaycan səfərin dörd yaşında şəhidlər qazilərindir. Bu vətən şəhidlər qazilərindir.